Vətən müharibəsi qazisi Vüsal Musayev müalicə aldığı hərbi hospitalda intihar edib. Məlumat Müdafiə Nazirliyi tərəfindən təsdiqlənib. Açıqlama verən Nazirliyin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib ki, Silahlı Qüvvələrin Baş Klinik Hospitalının psixiatriya bölməsində 2020-ci il dekabrın 7-sində psixoz diaqnozu ilə müalicə alan müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Vüsal Musayev bugün intihar edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsinin iştirakçısı Qazi Vüsal Musayev gərgin döyüşlər nəticəsində kəllə beyin travması almışdı. Şəhidimizin 2 az yaşlı körpəsi var. Vüsal Musayev Kəlbəcərin Zəylik kəndindən idi. Yaxınlarının verdiyi məlumata görə, o, tal istiqamətində aldığı xəsarət nəticəsində yaddaşını itirmişdi.